gün sosial şəbəkələrdə gündəm olan mövzu ilə qarşınızdayıq. Azərbaycanı Eurovision'da təmsil etmiş müğənni Samirə Əfəndi Astanada keçirilən beynəlxalq musiqi yarışmasında Ermənistan təmsilçisinə 12 bal verib və onu qucaqlayıb. Bu hərəkət həm Azərbaycanda, həm də Ermənistanda böyük müzakirələrə səbəb olub. Hadisənin detallarını təqdim edirik. Astanada keçirilən yarışmada müğənnilərin qiymətləndirilməsi Beynəlxalq Münsiflər Heyəti tərəfindən aparılır. Samirə Əfəndi Ermənistan təmsilçisinə ən yüksək bal olan 12 balı verib, ardından isə onu qucaqlayıb. Bu hərəkət izləyicilər arasında dərhal reaksiya doğurub. Bəziləri bunu mehribanlıq və sülh mesajı kimi görüb, digərləri isə sərt tənqid edib. Erməni tərəfin sərt reaksiyası. Erməni bloger Bella Babaxanyan Samirənin davranışını sərt tənqid edib. O bildirib ki, Samirənin bu hərəkəti müharibədə ölən qardaşları və oğlanları nəzərə almadan edilib. Blogerin dedikləri Paşinyan və Əliyev sülhdən danışandan sonra nədənsə Azərbaycanlıların hamısı sülh tərəfdarı oldu. Bu qız yarışda bizim iştirakçımıza yüksək bal verdi və sanki özünü çox mehriban göstərməyə çalışdı. Hətta bizim təmsilçini qucaqladı. Amma müharibədə ölən qardaşları, oğullarını yadından çıxardı. Sosial şəbəkələrdə erməni izləyicilər də sərt tənqid edib, bəzi şərhlərdə hətta kişi axtarılır kimi dramatik ifadələr işlədib. Azərbaycan ictimaiyyətinin reaksiyası. Azərbaycanda hadisəyə qarışıq reaksiyalar gəlib. Bəzi izləyicilər Samirənin hərəkətini sülh mesajı və mədəni davranış kimi qiymətləndirib. Digərləri isə sosial şəbəkələrdə tənqid edib. Samirənin bu addımının siyasi və emosional tərəflərini önə çıxarıb. Bu müzakirələr sosial mediada hələ də davam edir və izləyicilər arasında fikir ayrılığı mövcuddur. Beynəlxalq musiqi yarışmaları yalnız sənət və əyləncə platforması deyil, həm də sosial və diplomatik mesajlar üçün bir vasitədir. Samirənin hərəkəti bir tərəfdən sülh mesajı kimi görünə bilər, digər tərəfdən isə müharibədə itkilər yaşamış tərəflər üçün emosional narahatlıq yaradır. Ekspertlər bildirirlər ki, münsiflərin davranışları yalnız balla ölçülmür, həm də simvolik və diplomatik mesaj daşıyır. Nəticə olaraq Samirə Əfəndinin Astanada etdiyi hərəkət həm Azərbaycanda, həm də Ermənistanda rezonans yaradıb. Sosial şəbəkələrdə erməni ictimaiyyəti sərt tənqidini davam etdirir. Bəziləri hətta kişi axtarılır kimi ifadələr də işlədib. Bu hadisə bir daha göstərir ki, beynəlxalq musiqi yarışları yalnız əyləncə deyil, həm də sosial, emosional və diplomatik platformadır. Sizcə Samirənin hərəkəti sülh mesajı kimi qiymətləndirilməlidir, yoxsa tənqid olunmalıdır? Aşağıda şərhlərdə fikirlərinizi paylaşın.